İndi biz Prezident İlham Əliyevin açılışını etdiyi Azərsulfat Məhdud Məsuliyyətli Cəmiyyətində olan əməkdaşımız Səbuhi Vaqifoğlu ilə birbaşa bağlantı yaradırıq. O bizə müəssisə barədə ətraflı məlumat verəcək. Salam Səbuhi, söz sizdədir. Salam, hər vaxtınız xeyir. Bəli, bugün Prezident İlham Əliyev Sumqayıt Kimya Sənaye Parkında yeni istehsal müəssisələrinin açılış və təməl qoyma mərasimlərində iştirak edib. Hazırda biz Sumqayıt Kimya Sənaye Parkının rezidenti olan Azərsulfat Məhdud Məsuliyyətli Cəmiyyətindəyik. Məlumat üçün bildirək ki, Sulfat Turşu İstehsalı müəssisəsinin təməli 18 yanvar 2021-ci il tarixində dövlət başçısının iştirakı ilə qoyulub. Sənaye Parkının 1,5 hektar ərazisində inşa edilmiş müəssisədə mineral gübrələrin istehsalında, kimya sənayesi və metallurgiyada, neft sənayesində təmizləyici maddə kimi tətbiq olunan sulfat turşusu məhsulunun istehsalı həyata keçiriləcək. Daha ətraflı məlumatları bizə Azərsulfat Məhdud Məsuliyyətli Cəmiyyətinin direktoru Emil Quliyev verəcək. Emin mənim, hər vaxtınız xeyirli olsun. Zəhmət olmasa müəssisənin fəaliyyəti və xammal barədə ümumi məlumat verəsiniz. İlk öncə təşəkkürümü bildirmək istərdim ki, baş çəkdiniz, gəldiniz. Bizim müəssisəmizdə bildiyiniz kimi illik 20 min ton həcmində sulfat turşusu istehsal olunacaqdır və sulfat turşusuna bərabər olaraq bizdə xüsusi kimyəvi təmizlənmiş və minerallardan təmizlənmiş xüsusi su istehsal olunacaqdır. Su da çox müxtəlif bir sahələrdə istifadə olunur və yeni iş sahələrinin açılmasına təkan verəcəkdir. Sulfat turşusu bugünə qədər Azərbaycana ithal olunurdu və bizim məqsədimiz sırf bütün o ithalın qarşısını almaqdır və bütün müəssisələr yerli sulfat turşusundan istifadə olunmasıdır. Ona baxmayaraq, sulfat turşusu çox böyük bir miqdarda Qarabağda mövcud olan qızıl yataqlarında istifadə olunacaqdır. Yəni sulfat turşusu kimyanın ən əsas xammallarından biridir və ona kimyanın qanı kimi də deyirlər, sulfat turşusuna. Ona görə də çalışacağıq əlimizdən gələn edək ki, yeni iş yerləri olsun və hal-hazırda bizim müəssisədə 34 nəfər işçi qüvvəsi vardır. Onlardan 4 nəfər vətən müharibəsi iştirakçılarıdır, 1 nəfər qazidir. Onların hamısını işlə təmin eləmişik və artıq tam fəaliyyət göstəririk. Təşəkkürlər, minnətdarıq. Məlumat üçün bildirək ki, Azərsulfat Məhdud Məsuliyyətli Cəmiyyətində istehsal olunacaq sulfat turşusunun gələcəkdə xarici ölkələrə ixracı planlaşdırılır. Hələlik bizdən bu qədər, söz sizdə. Çox sağ olun Səbuhi, təşəkkür edirik.